İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzində keçirilən briefingdə bildirildi ki, dünyada böyük nüfuza sahib futbol turnirlərindən biri olan UEFA Avropa Liqasının final mərhələsinin Bakıda keçirilməsi ölkə iqtisadiyyatına, eləcə də turizm inkişafına təsirsiz ötüşmədi. Bu mötəbər turnirin final oyununun Bakı şəhərində keçirilməsi 29 may tarixində ölkəmizin iqtisadiyyatına 175 milyon manat nağd vəsaitin daxil olmasına gətirib çıxarmışdır və eyni zamanda isə 680 milyonluq iqtisadi qazanc əldə olunmuşdur bu turnirdən. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin hesablamalarına görə sözü gedən dəyər bir neçə səbəbdən yaranmışdır. Bunlardan ən başlıcası beynəlxalq kontekstdə media üzərindən əldə olunan dəyərdir. Rəsmi göstəricilərə əsasən oyunu 300 milyona yaxın insan televiziya və internet üzərindən canlı izləyib. Beynəlxalq brendinq üzrə adam başına düşən ortalama xərcləri nəzərə alsaq, 300 milyona yaxın izləyici kütləsinə ölkəmizin media vasitəsilə tanıdılması üçün 505 milyon manatlıq vəsait ayrılmalı idi. Lakin beynəlxalq turnirin Bakıda keçirilməsi eyni məbləğdə marketinq dəyəri yaradaraq ölkəmizi 100 milyonlarla insana daha da yaxından tanıdıb. Sözü gedən xarici turistlər tərəfindən ölkə iqtisadiyyatına 115 milyon manat dəyərində xarici valyuta daxil olmuşdur. Buna əlavə olaraq isə qeyd etmək lazımdır ki, 250-yə yaxın işçi cəlb olunmuşdur final oyunun təşkil olunması üçün və həmin işçilərin 1.25 milyon manat dəyərində əmək haqqıları ödənilmişdir. Azaldan daxil olan məlumatlarda isə 108 charter reysi üçün alınan xidmət haqqının 687 min manatdan çox olduğu əksini tapıb. Aynur Əbilova, Nurlan Şahbazov, Lider TV.